生活的时候不知道生命不来的了没有的了其他都是那么经典的命令不来的了那么多少Sen ne hansı kısal? Hansı, sıfır hafızı hansı gelin. Takdim, baka esin. Şuşanın Azərbaycan ordusu tərəfindən işğaldan azad edilməsindən əvvəl erməni işğalçılarının bunkerdə müdafiə planları qurmasının görüntüləri yayılıb. Kadrlarda onlar Şuşa ətrafını minaladıqlarını etiraf edir. Şuşanın azad olunacağı təqdirdə Qarabağla sağollaşıb İrəvana getməli olduqlarını qeyd edirlər. Qeyd edək ki, kadrlar 5 noyabr 2020-ci ildə lentə alınıb. Fəqət sonu ben padıqlar qürtlar üçün. Karın kaçan küçük var. Asi ki böyle için milope, hapake, ka problemler verdim. Çıka en iyi zadaç hastalık ama mat plan zadaçan kadar bu. Ve paratini ki tikun ki pakvi sınıçman mekanizma pakvi paratini ki karavana kuruşta yutani. Atalar lepku men kitistemi kuzman over Yerevan. Asi Karabağ paraşay Hala her sahibi becansın yoluna mevzul kelime beni çoğu tarih tutuyor. Asıl es operatça zevakar çıkıyor. Asıl tankız çatıla, elektronikal lafça aşağıdın, enkav yaman. Ete ki başları hep dolar hosetek, pihotan nezi, dolar, çörtki, estar. Aragutsunun ne yokalın tırkına, arak, zbağetsinler, en bitkeri, bulur, tırkına. Առավոտ մի րոպե մեկը Շուշանա 6-ին արդեն իսկորդում եք, մի ժամ նստում եք, դիկերը նայում եք որտեղ ինչ, կողնորոշում 7-ին արդեն ճեղքումը սկսվում է, արձիլերա մի 15 րոպե աշխատել ու աշուտ, բացի ու մտնել եք հարձակման, հասկացա Այո։